Sizinlə hər zaman olduğu kimi Real TV-nin efrində bizim Barrel verlişində görüşürük. Gələn həftə artıq il dəyişir. Necə gəldi, necə getdi mübahisəli məsələdir. Çünki proqnozlaşdırılması mümkün olmayan bir il yaşadıq. Dünya COVID-19 pandemiyasının nəyin ki təsirlərindən hələ özündən belə yaxa qurtara bilməyib. Dünya miqyasında 2020-ci il də həyat dəyişdi. Hansı ölkədə bir qədər pis, hansının da daha pis oldu? Ancaq as insan tapılar ki, bir başqasına xoş arzularını ifadə etmək istərkən ənənəvi frazadan "Neçə belə illərə çıxasan" desin. Qlobal bazarda bu ili artıq belə ifadə ediblər. Sağlamlığa kütləvi təhlükə, iş yerlərinin ixtisarları və gəlirlərin azalması. Yəni dünya miqyasında elə bir böhran yaşanıb ki, onun miqyasını ötən əsrin 30-cu illərindən bəri təsəvvür etmək çətindir. Artıma vərdiş etmiş dünya bu ili enişlə keçirməli oldu. 2020-ci il Azərbaycan xalqının da həyatında inanılmaz bir iz buraxdı. Amma bu iz dünyanın yaşadığı hisslərdən sonda tam fərqli oldu. Bu il Azərbaycan Respublikasının şanlı dövlətçilik və müstəqillik tarixinə möhtərəm prezident Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə ölkəmizin ərazi bütövlüyünün bərpa edilməsi Ermənistan üzərində qazanılan parlaq hərbi-siyasi qələbə ili kimi həkk olundu. 44 günlük vətənmüharibəsində Azərbaycan xalqının əldə etdiyi enerji nə parayla ölçüyə gələndi, nə də hansısa enerji vahidi ilə. Biz onun ətalətini, onun təsirləri altında ruh yüksəkliyi ilə növbəti ilə keçid edirik. Şükürlər olsun ki, artıq keçid dövründə deyilik. Biz tariximiz boyu qarşımızda olan ən sirlik keçidi aşa bildik və bundan sonrakı gələcəyimiz illikcə irəliləmək, qurmaq, yaratmağın enerjisinə köklənib. Bu verilişimiz tamamilə 2020-ci ilin yekunlarına təsir edilib. Görək, Yaradanın bizə bəxş etdiyi enerjidən müəmmalı keçən ildə necə istifadə edə bildik. Neft isə Azərbaycanı hər zaman dəyişən faktor olub. Özü də müsbətə doğru irəliyə aparan lokomotiv rolunda çıxış edib. Elə 2020-ci ilin 4-cü rübində bizim Qarağəbəğə Azərbaycanımıza qovuşdurmağımızla neftə bu və ya digər şəkildə bağlı idi. Ölkəmizin və ordumuzun quruculuğu gəlirlərimizdən asılı olub. İşğaldan azad edilmiş ərazilərimizin bərpası da neftə bağlıdır. Axı neft xəzinəmiz, neft fondundakı vəsaitlər qara qızılın satışından yaranan mənfəətimizdir. Ona görə də hər dəfə orada, burada kimsənin ağzından eşidəndə ki, "Neft bizə nə verdi?" 1846-cı ildən bu yana Azərbaycan adlı məmləkətdə yaradılanları xatırlayın. Hələlik isə xəbər axınına keçid edək. Görek başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub? Xəzərin Azərbaycan sektorunda yerləşən Azəri Çıraq Günəşli yataqlar bloku və Şahdəniz qaz kondensat yatağı istismara veriləndən dekabrın 1-inədək ümumilikdə 552 milyon ton neft kondensatla birlikdə hasil edilib. Bu barədə Energetika Nazirliyinin cari ilin 11 ayında ölkədən neft-qaz hasilatı ilə bağlı hazırladığı hesabatında bildirilir. Məlumata görə, bu müddətdə Azərçiraq Günəşlidən 522 milyon ton xam neft, Şahdəniz yatağından isə 30 milyon ton kondensat çıxarılıb. Azərçiraq Günəşli və Şahdəniz yataqları istismara veriləndən 2020-ci ilin dekabrın 1-inədək 551,3 milyon ton neft kandidsantla birlikdə ixracə nəql edilib. Azərbaycan hökuməti 2021-ci il dövlət büdcəsində neftin proqnoz qiymətinə yenidən baxaraq onu 40 dollara qədər artırıb. Bu barədə bu gün Milli Məclisdə dövlət büdcəsinin birinci oxunuşda müzakirəsi zamanı qeyd olunub. Onu da qeyd etmək lazımdır ki, əgər cari ilin payızında büdcənin ilkin variantında neftin bir barelinin qiyməti 35 dollar səviyyəsində nəzərdə tutulmuşdusa, parlamentə təqdim edilmiş layihədə qiymət 40 dollar təşkil edir. Bu isə gələn il dünya bazarında neftə olan tələbatın artımı nəticəsində qiymətlərin əvvəlki proqnozlardan daha yüksək olmasından qaynaqlanır. Bununla belə Azərbaycan Maliyyə Nazirliyində hesab edirlər ki, 2021-ci ildə neftin bir barelinin orta satış qiyməti 35 dollara qədər ucuzlaşarsa, dövlət büdcəsinin gəlirlərində proqnozla müqayisədə azalma 1, 1,3 faiz təşkil edə bilər. Xatırladaq ki, 2020-ci il dövlət büdcəsi də neftin bir barrelinin qiyməti 35 dollardan hesablanıb. Şuşa şəhərinin Azərbaycanın ümumi enerji sisteminə qoşulması və şəhərin dayanıqlı enerji ilə təchiz edilməsi üçün Azərenerji səhmdar cəmiyyəti tərəfindən Füzulidən Şuşaya 110 kilovoltluq yüksək gərginlikli elektrik xətti çəkilir. Ümumi uzunluğu 75 kilometr təşkil edən Füzuli-Şuşa hava xətti iki dövrəli olacaq ki, bu da qəza baş verərsə fasilə yaranmaması üçün yükün bir xəttin üzərindən ikinci xəttin üzərinə keçirilməsinə imkan verəcək. Artıq hava xəttinin 100-ə yaxın dayağı basdırılıb və 15 kilometr məsafədə Naqillər asılıb. İşğaldan azad edilən ərazilərin böyük hissəsinin enerji təchizatı mənbə olaraq Füzulidəki 110 kilovoltluq Şükürbəyli yarımstansiyasından həyata keçiriləcək və bu məqsədlə onun tam yenidən qurulması, enerji ötürmə qabiliyyəti də artırılacaq. Bunun üçün İmişli yarımstansiyasından Şükürbəyli yarımstansiyasına əlavə olaraq 51 kilometr uzunluğunda yüksək gərginlikli xətt çəkilir. Həmçinin yarımstansiyanın ümumi gücü 50 meqavattan 80 meqavata gədək artırılır. Yarım stansiyada müasir rəqəmsal avadanlıqların quraşdırılması ilə məsafədən idarə olunması təmin ediləcək. Beləliklə 2020-ci ildə Azərbaycanın enerji bazarında diqqət çəkmiş məqamları sizlerle bölüşmək istərdim. Başlayaq neftdən. Brent markalı neft hansı ki, dünya neft bazarında bir qiymət markası etalonu rolunu oynayır. 2020-ci ildə 66 dollarla qədəm qoydu və Abışla İran arasında qısa müddətli siyasi gərginləşmənin nəticəsi olaraq artıq yanvarın ilk həftəsini 70 dollar bəryeri keçməklə yadda qaldı. Lakin siyasi gərginlik faktoru sən gecəndən sonra neft qiymətlərinin əvvəlki mərcusuna qayıtdığını müşahidə etdik. Davos forumu keçirilən ərəfədə isə dünya üçün Çindən gələn yeni növ koronavirus pandemiyasından danışmağa başladılar. COVID-19-un sonrakı dövrdə sürətlə yayılması qlobal logistika və təchizat zəncirində qırılmaların artmasına, iqtisadi fəallığın zəifləməsinə və qlobal məcmu tələbin daralmasına səbəb oldu ki, bu da öz növbəsində martın 6-sından başlayaraq neftin qiymətinin kəskin aşağı düşməsini sürətləndirdi. Düzdür, burada şübhəsiz OPEC+ şərhivəsində Rusiya ilə Səudiyyə arasında qlobal bazara baxışların diametral fərqləndiyini də müşahidə etdik. Aprilin 21-də isə dünya bazarında brend markalı neft özünün dib nöqtəsini yaşadı. 15 dollar 98 sent 1998-ci ildən sonra neftin qiyməti dünya bazarında ilk dəfə idi ki, belə aşağı səviyyəyə düşürdü. Bu, ilin əvvəlindəki ən yüksək satış qiymətindən 71,75 dollardan 4,5 dəfə ucuz bir göstəricidir. Aprel dünyanın əksər ölkələrinin karantin rejiminə keçmə dövrü kimi xarakterizə edilir. Dünya göz önündə hərəkətini yavaşıdır. Enerji tələbat isə fəciyəvi sayılacaq bir həddə düşürdü. O zamanın hesablamalarına görə Bazarda müəyyən dövrlərdə təklif tələbi 20-30 milyon barel arasında üstələyirdi. Təbii ki, belə bir vəziyyət neft istehsalçılarını təcili tədbirlər görməyə və qlobal oyunçular arasında ümüqsünün müvəqqəti də olsa unutmağa məcbur edirdi. Nəticədə OPEC+ çərçivəsində mayın 1-dən etibarən hasilatın gündəlik olaraq 9.7 milyon barel azaldılması qərarı alındı. Təbii ki, Azərbaycan da OPEC+ çərçivəsində üzərinə müəyyən öhdəlik götürmüş və qlobal bazarda qiymətlərin sabitləşməsi yönümündə addımlar atmağa öz töhfəsini əsirgəməmişdi. 2016-cı ildən OPEC+ Plus formatında neft ixrac edən kartellə əməkdaşlıq edən Azərbaycan hər zaman öz öhdəliklərini yerinə yetirmiş və digər ölkələrə də nümunə olmuşdu. Azərbaycan prezidenti İlham Əliyevin vurğuladığı kimi, bizim sözümüz, imzamız qədər əhəmiyyətli idi. Azərbaycan müstəqillik tarixində ilk dəfə administrativ metodlarla neft hasilatının azaldılmasını həyata keçirməli oldu. Yəni bundan əvvəl OPEC+ çərçivəsində Azərbaycan hasilatını azaldırdı. Ancaq bu azalma neft hasilatının təbii yolla aşağı düşməsi hesabına reallaşdırılırdı. İndi isə yataqları, hasilat quyularını bağlamaq lazım gələcəkdi. Saziş çərçivəsində Azərbaycan neft hasilatının kondensat nəzərə alınmadan 2018-ci ilin oktyabr ayının göstəricilərindən 164 min barel azaldılaraq 554 min bareli keçməməli idi. Nəticənin Azərbaycan üçün ağrılı olacağı bəlli idi. Artıq avqustun əvvəlində Azərbaycan maliyyə naziri Samir Şərifov ictimaiyyət üçün verdiyi açıqlamasında 2020-ci ildə neft və kondensat hasilatının 2,7 milyon ton və ya təqribən 20 milyon barel əsadəcacağını bildirdi. Hazırda il başa çatmayıb, ancaq Dövlət Statistika Komitəsinin 11 ayın nəticələrini əsas götürsək, 2020-ci ildə hasilatın 34 milyon 433,4 min ton olacağını proqnoz etmək olar. Bu isə 2019-cu ilin göstəricilərindən 3 milyon 20,2 min ton az olacağı deməkdir. Təbii ki, hasilatın 8% azalması özünü Azərbaycanın neft gəlirlərində də nümayiş etdirir. Özə də burada gəlirlərə mənfi təsir rolunda iki amil çıxış edir. Neft hasilatının azalması və qiymətlərin uzudurlaşması. Qlobal enerji qiymətlərində müşahidə edilən dalğalanmalar nəticəsində Brent markalı xam neftin bir barelinin dünya bazarında satış qiyməti 2020-ci ilin yanvar-noyabr ayında orta hesabla 41 dollar səviyyəsində qərarlaşmışdır ki, bu da ilin əvvəli ilə müqayisədə 35.6% azdır. Dövlət Neft Fondunun məlumatına görə, 2020-ci ilin 11 ayında Azəri Şirqünnəsr yataqlar blokundan 3 milyard 336 milyon dollar vəsait daxil olub. Noyabrda bu göstərici 279 milyon dollar təşkil edib. Əgər qiymətlərin 10% artımı və dekabrda əlavə 1 günlük hasilat göstəricilərini də nəzərə alsaq, onda illik gəlirlərin 3 milyard 645 milyon dollar olmasını ehtimal etmək mümkündür. 2019-cu ildə AÇQ-dən NEF fonduna daxil olmalar 7 milyard 921,3 milyon dollar təşkil etmişdi. Bu baxımdan cari ildə Azərbaycanın ən böyük neft yatağından əldə edəcəyi mənfəətin 54% və ya 2,17 dəfə azalacağını gözləmək olar. Fondun neft və qaz satışından ümumi daxil olmalarının 92%-ndən çoxu isə məs Azəri Şıraq Günəşli layihəsi hesabına formalaşır. Şahdəniz layihəsi çərçivəsində isə gəlirlərin 300 milyon dollar ətrafında proqnozlaşdırıldığı güman edilir. Ötən il bu göstərici 620,5 milyon dollar idi. 2019-cu il ərzində əgər Azərbaycan neftinin orta qiymətinin 64 dollar olduğu təqdirdə neft fondu öz aktivlərini il ərzində 4,8 milyard dollar artıraraq 43 milyard 323,1 milyarda çatdıra bilmişdisə, artıq 2020-ci ilin yekunlarında aktivlərinin azalması baş verəcək. Yəni bu onun göstəricisidir ki, 2020-ci il neft bazarı üçün nə qədər təlatümlü keçib. Cari ildə ölkə neftin kəşfiyatı və istismarı üzrə hansısa bir müqavilə imzalamayıb, ancaq qurdakı layihədən Azərbaycanın xarici tərəfdaşı imtina edib. Kanadanın Zenit Enerji şirkəti Azərbaycanda fəaliyyətini geoloji kəşfiyyat işləri ilə məhdudlaşdıraraq Muradxanlıçıfərlilə Zərdab müqavilə blokunun reabilitasiya zonasını Səxərə qaytarmağı qərarı alıb. Nəticədə Azərbaycanda neft hasilatı prosesinə cəlb olunmuş 170-ə yaxın əməkdaş Səxərün heyətinə köçürülüb. 2016-cı il martın 16-sında SOCAR bu layihə üzrə Zenith Aran Oil Company şirkəti ilə 25 illik hasilatın pay bölgüsü sazişi imzalanmışdır. Ancaq bu il Azərbaycanı tərk edən təkçi Kanada'nı tanımmamış şirkəti olmadı. Aprelin 16-sında Amerikanın Chevron şirkəti Azəri-Çıraq qülləşli yataqlar bloku və Bakı-Tbilisi-Ceyhan nev kəmərindəki payını Macaristanın MOL şirkətinə 1.57 milyarda satmasaq da sövdələşməni yekunlaşdırardı. Bu bir daha göstərir ki, neft yataqlarımız daim bazar iştirakçılarının diqqətindədir və müstəqillik illərində açılmış yeganə neft yatağı olan Qarabağın ehtiyatları ilk kəşfiyyat qiymətləndirmə quyusu qazıldıqdan sonra daha da artdı belə ki 19 martda Socar və Norveçin Equinor şirkəti Xəzər dənizinin Azərbaycan sektorunda Qaraqaya yatağında məhsuldar layların 3.4 kilometr dərinlikdə yerləşməsi yatağın ilkin qiymətləndirilmiş geoloji ehtiyatlarının isə 60 milyon ton neftdən artıq olması ilə bağlı məlumat yaydılar. Ancaq bu yataq Xəzərin dərin hissəsində yerləşdiyi qədər də qeoloji baxımdan həm də mürəkkəbdir. Belə ki, yataqdan çıxarıla bilən neft ehtiyatları 21 milyon tondan artıq, qaz ehtiyatları isə 13 milyard kubmetr həcmində hesablanır. Ancaq istənlən halda hasilatın yaxın bir neçə ildə başlanması Azərbaycanın neft hasilatının stabilləşdirilməsi yönümündə Qarabağ yatağının rolunu danılmaz edir. Onu qeyd etmək gərəkdir ki, Azərbaycanın dəniz yataqları böyüklüyündən, kiçikliyindən asılı olmayaraq xarici şirkətləri daim cəlb edir. Çünki Azərbaycanda yataqların işlənməsi, hazır məhsulun şaxələndirilmiş infrastrukturla müxtəlif bazarlara çıxarılmasında problem yoxdur bu baxımdan yanvarın 22-də Davosda Socar və Rusiya'nın Lukoil şirkətləri arasında Qoşadaş və Naxçıvan strukturlarının işlənməsinə dair imzaladıkları memorandumu qeyd etmək yerinə düşər. Noyabr ayında Lukoil qrupunun başçısı Vahid Ələkbarovun Socar rəhbərliyi ilə Bu məsələni bir daha şəxsən müzakirə etməsi ona dəlalet edir ki, Rusiya şirkətinin Azərbaycanın kəşfiyyat layihələrinə yatırım isteyi ciddidir və növbəti il biz bu layihələr üzrə kommersiya sazişinin imzalanmasının şahidi ola bilərik. Azərbaycanın hazırda ən böyük kəşfiyyat layihəsində isə işlər artıq başlayıb. Yanvarın 13-də BP şirkətinin şəffaf və asman bloklarında başladığı ilk kəşfiyyat quyusu üzrə artıq 4000 metrdən çox qazma gedişi var. COVID-19 ilə bağlı işlərin sürəti azalsa da, BP layihəyə böyük önəm verir və burada qaz tapmaqda israrlıdır. Çünki əvvəllər BP rəhbərliyi tərəfindən açıqlanan məlumatlara görə, Xəzərin 600 metr dərinliyində aparılan geoloji kəşfiyyat işləri burada ikinci şahdəniz açmaq üçün ehtimallar yaradır. Qaz məsələsi isə Azərbaycan üçün ildən elə daha aktual olacaq. 2018-ci ildə Xanapın istismara verilməsi Şahdəniz kilahiyəsi üzrə hasilatın başlanmasına və iş, e, ildən elə artmağa gətirib çıxarır. Bunun nəticəsində Azərbaycan mart ayında Türkiyəyə qaz ixracına görə birinci yeri tutub və iyul ayınadək liderliyini qoruyub, avqust ayından isə Rusiyadan sonra ikinci pillədə qərarlaşıb. Son 10 ildə Azərbaycan qazının Türkiyə bazarına idxalı 2 dəfədən çox artdı. Bundan sonra da artım davam edəcək. Hazırda Türkiyə bazarında Azərbaycan Azərbaycanın xüsusi çəkisi 20%-dən çoxdur. Azərbaycan isə qaz sahəsində ciddi tərəfdaş kimi tanınır. Elə qonşu Gürcüstan üçün Azərbaycanın əhalinin ehtiyaclarına yönəlmiş sosial qaz məsələsində gələn ildən 200 milyon kubmetr üçün endirim etməsi uzunmüddətli tərəfdaşlarla münasibətlərin bundan sonra da inkişaf etdirməkdə maraqlı olmasına dəlalət edən amildir. Bu baxımdan 2020-ci ilin enerji bazarımız üçün ən yadda qalan hadisəsi Azərbaycan qazının Avropadakı istehlakçılara tədarük edilməsi olacaq. Balqarıstan 2020-ci il dekabrın 31-indən Azərbaycanın təbii qazının qəbuluna başlayacaq. Bu barədə Balqarıstanın energetika naziri Tımenuşka Petkova hökumətin iclasında məlumat verib. Azərbaycanla razılaşma prioritetlərimizin həyata keçirilməsi, təbii qaz tədarükünün şaxələndirilməsi ilə bağlı olan son dərəcə mühüm müqavilədir. Bu bizə bu il dekabrın 31-indən Balqarıstan üçün yeni mənbə əldə etməyə imkan verəcək deyə Petkova bildirib. Beləliklə Azərbaycan 2020-ci ildə enerji aktivinə daha bir uğura imza ata biləcək. 2020-ci ilin sonuncu ayında Azərbaycan strateji müttəfiqi Türkiyə ilə bu ölkənin İqdır şəhərindən Naxçıvan Muxtar Respublikasına qaz kəmərinin çəkilişi ilə hökumətlər arası anlaşma memorandumunu imzalaması isə bizim regionun qaz bazarında nə qədər nüfuzumuzun artımından xəbər verən amildi. İmkan yarandığıça yeni infrastruktur layihələrinə imza atırıq. Yeni infrastruktur isə bazar üçün yeni imkanlar deməkdir amma bu il həyata keçməyən layihələr də olub. Məsələn, İlin başlanğıcında alternativ energetika sahəsində Bakıda Energetika Nazirliyi ilə Səudiyyə Ərəbistanı Krallığının Aqua Power və Birləşmiş Ərəb Əmirliklərinın Masdar şirkətləri arasında bərpa olunan enerji üzrə pilot layihələrin reallaşdırılmasına dair icra müqavilələri imzalanıb. Müqavilələrə əsasən Aqua Power şirkəti 240 meqavat gücündə külək, Masdar şirkəti isə 200 meqavatlıq günəş elektrik stansiyasının tikintisi ilə bağlı pilot layihələr icra etməlidir. Layihə üzrə kommersiya müqavilələrinin faizdə imzalanması planlaşdırılırdı. Müəyyən səbəblərdən müqavilələrin baş tutması artıq ləngiyib. Ancaq bu şirkətlər Xəzərin o tayında Özbəkistan hökuməti ilə cari ildə kommersiya müqavilələri imzalamğa nail olublar. Bundan əlavə Azərbaycan Dövlət Neft Şirkəti 2036-cı ilə qədər strateji inkişaf planı hazırladığını və onun payızda ictimaiyyətə çıxarılacağını anons etmişdir. SOCAR yeni dövrün çağırışlarına cavab verən növbəti strateji inkişaf planı hazırlamaq məqsədilə McKinsey Consulting şirkətini cəlb etdiyini bildirmişdir. Buna baxmayaraq cari ildə SOCAR-ın şəffaflıq və hesabatlıq məsələləri ilə bağlı əldə etdiyi 2 uğuru qeyd etmək istərdim. Birincisi, adətən noyabrda hazır olan illik hesabatını bu il Socar İqtisadiyyatə avqustun sonunda təqdim edə bildi. Hədəflərində işləri sürətləndirərək sonrakı hesabatları daha 2 ay öncəyə çəkməsidir. Digər diqqət yetirdiyim məsələ isə Socarın ötən ay bu ilin 9 ayının yekunları ilə bağlı bir sıra maliyyə göstəricilərini açıqlaması oldu. Burada da isə mən sizlərə təşəkkür edirəm. Gələn görüşümüz eyni məkanda baş tutsa da, artıq 2021-ci ilin yanvarın 8-də həyata keçəcək.